Sən cənnətin gülüsən, mən cəhənnəm ateşi. Məhəbbəti bilirsən, Allahımın haqq işi. O şıltaq yerişlərin, o şıltaq baxışların, səndi məhəbbətimə sonsuz yalvarışlarım. Gecə eşqin həsrəti, gecə sevgi nağılı, sənsizlik yağısında, ulduzların dağılır. Mənim gözlərimdə sən, sevgi əbristanlığı, Cəllah gözünə əhsan, öyrənmiş xonxarlığı, varlığım qəbir daşı, buz heykəllər yığınağı, məhəbbət nəzərlərin, ərdər bu buzdağın, ürəyimin telləri, mələk pısıltısında, sənin səsin sədandır, qəlbin hışqırtısında, səs eylə, nəfəs eylə, ölən ruhlar can alsın, sən doğan günəşimsən, bir bax, ömrüm dan olsun. Eşk qutsaldır əzizim, sisli qəlbdə yeri yox, məhəbbət nağılının biri vardır, biri yox. Mənəm, haqqa gedən qul, adım çıxmış meyraca, məhəbbətə gedən yox, canda ucadan ucaq.